Çəkmə də, onu da durub seçib qoymuş. Gücdə YouTube-da, hə, hər kəs baxmır ki. Axırı nə oldu? Axırı heç nə. Bir gecikmə ofisantlardı. Ofisantlar başa saldım ki, bir də belə bir şey olmaz. Salam Erik. Nətərsən hacı? Nastroyen yoxdur? İşim çoxdur, ya, çox. Həri, İşim çoxdur. işim. həri. Lap çoxdur. Hə. Nətərsən Həsən, nə var nə? Sağ olsun. Bir dənə bula hesablaya, bir şey 700 manat tapmıram, çox itib. Ha, yaxşı, yaxşı, yaxşı. Mən ona gedirəm. Mən açmışam elə xeyir tutmaq, hələ 700 manat itirmişəm. Xaraşo, Mən xaraşo. səsimi çıxarmıram da, o boydan Tap. mənim qabağında. Taparsan inşallah. Sən nə çəkirsən? YouTube, ha, açını tökdün hər şey. Hamısı paylaşacağam mən. Siqaret çəkirəm. e? Çökmə də, kamerana gələn çökmə. Ha, ya. Həci ara siqaret ara. Hə, həcmənin dərdi olmur. Belə şeylər qoy, sarımsaq zat. Çəkiliş üçün də fonulu şey olsun. Allahın izni ilə başlaya. Allah utandırmasın. Nədir o belə? Quzu budur, bura. Quzu. Nə tərsən baba? Yaxşı, sağ ol. Agent 007. Rahat sən də yerində. Eyvallah. Samir qardaş, bu nədir belə? Pitidir? Bu pitidir. Hə, bu az da elə belə, yoxsa mənə elə gəlir? Suyu əriyəcək, üstünə əlavə Hə, quzunun bulyonundan vuracaq üzərinə. hə. Sonra davam edəcək. Onu dəmləyəcək. Texnologiyası belədir. Dəmlənməyə qoyacaq. Hə, söz, söz. Güllə kebab. 4 dənə quzu steyki səndə. 4 dənə quzu. Quzu steyki. Sadə qalır, yağda qalmır. Amma mən sənə deyirəm. Çəkilir, burası hər şeydə danışma olmur da. Bunun əlindən bilmirik şey, başımızı qaşıya bilmirik. Nəfəs ala bilmirik, hər şey çəkilir. Hə, nə olar ki, sirlər bu danışsan? Nə olar ki, Həcmi? Ha. Hə. Rusiyadan səni izləyirlər. Nə deyə bilərsən Rusiya Öpürəm oğlanlar? hamınızı, Allah sizə eləsin. Bəli. Quzu steyklər, made in Həci. Bu nədir belə? Pərdələr? Ha, heç pərdəsi. Nə edirsəndir bununla? Buna pərdəçi lülə eləyəcəm Allahın izni. Aha, fotosessiya. Müştərilər Həcinə əlini şəkil çəkdirmək istəyir. Get də geç. Şəkil çəkdir. Get, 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 get. Orada mən Buyur qardaş. Sağ ol, sağ ol. Все, fotosessiya bitdi, qayıtdıq kuxnaya. Aha, nəsə söhbətlər gedir. Nasıl quyruqlarını biraz şey eləyim, ha, yaxşı eləyim, camaatın Gəlin dəfə pulay. ha, malına normal verirəm. Bizdə ziyan olsun, amma camaata olmasın. Aynen. Düzelttim onu da. O kağıdan da ver mənə. O bu boyda patnosu mən neylə qurtarım? Ben güvərtin hamısını qoyasan bu da. Hacı. Ben güvərtin hamısını qoyasan bu da. Amma yox, bura gəlib mən bütün bazarlığı töküm. Nəticə o pərdəni qoyaq ora. Bunu da belə qoyursunuz. Всё. Olsun da qardaş, tovar nə vidəsiz? Soxuyor da. Biber zad vur da onun yanında da. Doldur. Acı biber də var. Bir 4-5 dənə biber vurur. Kök də var. Həci gələndə həcimdən qorxuzarsan. Qorxuzum. Hə, risk indi yox da. Gələndə risk vur eləyərsən. Bu gizləndə indi olmuş. Hə, hə, gizlən, gizlən. Nə olacaq? Az zakaz gəldi, səhər-səhər. Matça boğulama 2 dənə, şirəli matça 1 dənə. Şirəli maça, buğlama, hə, elə. Səhər-səhər buğlama yeyirlər. Hə. Hazır ol. Hazır. Gəl çıx dala da. Sən də la belə bildi pişik qorxuzursan. Ha bu həci də la. Sen gey dedin de ben Gec yoxu bir səsi çıxartdı öyle. Oo. O lülənin ətindən verirsən bir rəsm. Bunlar nə alınmır da. Hə? Qaçdı. Dünəndən qalan qalmayıb. Tamam, bundan sonra bayqı stola. Bir dənə keçid pendiri ait. Getdi. Sağ ol, sağ ol. Əlcək. Əlcək. Taxta. Çəkilişə hazırlıq gedir. Çəkilişə başlayırıq. Deməli, stolun üstündə Əli, padnosu götür. Əti götür, bir dənə yer tap özünə. Şu, başa düşdüm sən nə demək istəyirsən. Okey, bax, Hə. anladım. Bıçağı da götür, taxtanı götür. Sən prosta yerində deyəmsən. Çəkilişi bitirdik, qardaşlar. Bax belə bir şey hazırladıq. Pərdəçin lülə. Bu mənim üçün hazırlanır qardaşım. Sən nəyə çəkirsən ki? Hə. O video çox sağ ol qardaş. Can sağ ol, can sağ ol. O videonu YouTube Shorts-da, TikTok-da, Instagram-da baxa bilərsiniz. Biz başlayaq da yeməyə. Başlayaq da, bu öldürür, bu yemək istəyir yəni, hacı. Ha, bu heç də, bunun tox günü yoxdur. Tox. Tox liman sakaz versən. Qaqaş, mən ən kasıb tofilərdən biriyəm. Varlı tofi varsa gəlsin, Zakaz versin. zakaz versin. Öz yeməyi tərifləmə. Mən indi yeyib dadına baxacağam. Xoşuma gəlməsə prямо kameraya bildirəcəm. Göz haqqınızı halal edin, amma çox dadlıdır. Bəzi söhbətlər var ki, o söhbətləri Allahdan başqa heç nəyə bağlamaq olmaz. Tabii Yəni- yeyib təzə. Ne, insan bütün orqanlarının haqqı Allahdadır. Onu vermək lazımdır haqqı ilə. Öz haqqınızı halal edin, bu belə söhbət yoxdur, hə? Yəni O mədəniyyət kimi deyilir, Hə. amma dinə bağlı bir şey deyil, hə? yox, yox, heç bir şey yoxdur dinə bağlı. O mədəni dildə tipə bağışlayın, siz yəni ac ola bilərsiniz, mən yeyirəm. İndi burada amma... olsaydınız deyərdik gəlin çörək yeyin. Hə, hə, hə. Qonağımız olun. Belə də indi bunu yeyirik, indi hamı evində yemək yeyir. İndi nə edirsən bizi seçirsən. Seçəndə gedir qonşuya deyir ki, haqqı var, mən evdə yemək yeyirəm. Məntiqli söhbət. Allaha şükür eləmək lazımdır ki, Allah bizə bu neməti verib, biz bunu yeyirik. Min şükür. Min şükür, min şükür. Sual yedin. Mən çörəksiz yeyirəm də. Diyeta. Sənə çörək yaraşmır qarnına. Azalıb bu gün. Azalıb amma qarnım var da yenə. Yenə də qoyuram. Həcidə yoxdur qarın. Həci qoy. Mən məşq edirəm. Nə məşq eləyirsən? Şahmat. İşləyir. Şahmatist hə? Çəkmə də, tox, onu da durub çəkir qoyur. Çünki YouTube-da hə, hər kəs baxmır ki. Axır nə oldu? Axır heç nə. Bir gecikmə ofisantlardı. Ofisantlar başa saldım ki, bir də belə bir şey olmaz. Mən bura müştəri yığıram, zaman qaçırmasın. Gecikmə neçə dəqiqə? Hamısı deyir, sənə görə gəlik. Amma gələndə nədəsə narazılıq olanda şey olur. Gecikmə o deyil. Toyuq filesi istəyir, Hə. menyuda yoxdur. Ofisant gəlir administratordan soruşur. Administrator deyir, hə. Deyirəm, bax, bu 1000 manat pul verib sərət almışam da. Basma nə deyir ki, toyuq kababı filedən istəyir. O da sənə cavab versin, hə. Şonka götürüb, şonka olmayıb, qutarıb. Deyirəm, sənə bu qədər rasiya almışıq da. Şonka var, müştəri şonka istəyir. Falan şey var, falan şey var. Almışıq da, bunların hamısı bizim boşumuz. Soruşmurlar ha? Ha. Ha, öyrəşəcək də, öyrəşəcək də. Sən sabran elə, belə şıxırda şeylə başa salıb söyle. Mən də hamısını sabran eləyirəm. Hə. Mənim sabran seçən vaxtım da oturub sabran. Hərdəçi lülə. Made in Həci. Oldu. Hə. Sən bu toyuq saatına bax. Deyim, mənə niyə yemirsən? Monitordan yemək olmur da, meydana gəlmək lazım. Hər şey ya. Nədir onun içində görsən mən? Mən gördüyüm. Quzu sazı, quzu. Quzu. Hə. Gəl ata. Молодец. Молодец, hə.